Şəhidoğlu Sumova və özlanı Mirzapar Seyid Rüstəmzadə 1907-ci ilin 12 may 12 mayda Rus imperiyasının nedavan şəhərində aran olmuşdur. Rəanın Rüstəmova xatirələrini belə demişdir ki familiya da nə vaxt İrangan düşdü. Onun çox yanlı, həsrət ağları çəkilir. Hələ balaca vaxtından ə, atasını itirən Səid Rüstəmovun tə, tərbiyəsi onun böyük qardaşı Məhəmməd Rüstəmov məşğul olmuşdur. Yox, bəstəkarın belə musiqi həvəsinin artmasının səbəbi onun böyük qardaşının tarifə yetməsi idi. Musiqi xalq onunla qarşı oldu da onun not müəllimi Əziz Hacıbəy daha bəstekar üzr Hacıbəyov olmuşdur. Onun Moğam sinifindəki müəllimi isə tanınmış tarzən Mirzə Mansur Mansurov olmuşdur. 1931-ci ildə Səid Rustamovun Cavan Əhmkarları AFS sinallı Fuad Əfəndiyev ilə birlikdə Azərbaycan deyimlərinə not savadı adlı Bu e, kitab nəşr olunmuşdur 1918-ci illərdə Çəhid Rüştamov ilmusiqi e, məktəbinin şagirdləri üçün skripka, e, əlbəssə ağlıq tab nəşr etmişdir. Nəşr etdirmişdir. Ancaq e, Rüştamov 1918-ci ildə e, bir neçə e, toplusu gündüzünə çıxdı. Onun Cəbbar Qarayevd oğlunun e, ifasına Nətoy yazdığı 50 Azərbaycan xalq mahnısı və aşiq mahnıları mahnısı adında adlı 4 toplu nəşr olmuşdur. 1941-1950-ci illər səhət Kürsəmovun vətən mövzusu ilə bağlı fəaliyyət göstərdiyi dövrlərdən biridir. Səhət Kürsəmov bu dövrdə hələ zumanlar, sərhədçilər, e, dənizçilər, irəli şanlı ordumuz mahnıları çox məşhurlaşmışdır. Səid Rəsulovun iri e, yazdığı Neftçi qız, e, Neftçi qız, Həkim qız və 1950-ci ildə Toğulçu qız mahnıları çox, e, çox e, məşhurlaşmışdır. Səid Rəsulov 1951-ci ildə Mədəniyyət Sürhəssəslər Komissiyasının məlumatına görə Kristalın çarvatına layiq görülmüşdü 1983-cü il may may ayında Zəhət Üsəmov 5 il bax keçirdi və həmin ilin o ayının 10-nda Zəhət Üsəmov 76 yaşında Bakı şəhərinin birinci fəxri yabanlı dəfn olundu. Azərbaycanın e, dahi vəstəşərləri Tofiq Quliyev və Zəhət Üsəmov qayıtağı rəqsinin bütün tibləri əsasında qayıtaq rəqsləri bəxtəbəşlənmişdi. Meyludiyyət zəhətə qəti və sürət etibarı ilə çox yəyin, dinamik olan qaytağı rəqsinin ölçüsü 8də 6-dır. Qaytağın rəqsinin kökü qədim olsa da, Qafqaz müasir dövrdə qaf Qafqaz xalqları tərəfindən məhəiyyətin bir hissəsi kimi istifadə edilib və xalq rəqsinə çevrilmişdir. Bu şahs olan qaytağının ə tanallığı gemol ladı şurladır tempi pre prestodur